Salam, hörmətli tamaşaçılar. Astada xəbəri təqdim edirik. Studiyada Samira Mustafayevadır. Yanvarın 17-sində Prezident İlham Əliyev Dünya İqtisadi Forumunun illik toplantısında iştirak etmək üçün İsveçrə Konfederasiyasına səfər edib. Davosda dövlətimizin başçısı Niderlandın Damen Shipyards Group şirkətinin icraçı direktoru və səhmdarı Arnaud Damen'la görüşüb. Söhbət zamanı dövlətimizin başçısının Arnaud Damen'la əvvəlki görüşü xatırlandı. Arnaud Damen Azərbaycanda layihələrin həyata keçirilməsinə başladıqlarını bildirdi və görülən işlərdən danışdı. Prezident İlham Əliyev Damen Shipyards Group şirkətinin bu yaxınlarda Azərbaycanda artıq layihələri həyata keçirməyə başlamasından məmnunluğunu bildirdi. Görüşdə Azərbaycanda bu şirkətin daha geniş həcmdə işlər görməsi üçün yaxşı imkanların olduğu vurğulandı. Dövlətimizin başçısı Azərbaycanın önəmli tranzit ölkəsinə çevrildiyini qeyd edərək ölkəmizin üzərindən keçən yüklərin həcminin 75% artdığını vurğuladı. Prezident İlham Əliyev bildirdi ki, bütün bunlar nəzərə alınaraq Azərbaycanda yeni tankerlərin, quru yük gəmilərinin və bərələrin sayının artırılmasına ehtiyac var. Bu sahədə də Damen Shipyards Group şirkəti ilə əməkdaşlıq üçün yaxşı potensial mövcuddur. Görüşdə eyni zamanda Azərbaycanın hərbi dəniz qüvvələri üçün müxtəlif gəmilərin istehsalının mümkünlüyü məsələləri müzakirə edildi. Davosda səfərdə olan dövlətimizin başçısı İlham Əliyev Cisco şirkətinin qlobal innovasiyalar üzrə vitse-prezidenti Guy Diderich-lə də görüşüb. Görüşdə Azərbaycanla Cisco şirkəti arasında uzun illər uğurlu əməkdaşlığın həyata keçirildiyi bildirildi. Guy Diderich Azərbaycanda bir məktəbdə rəqəmsallaşdırma layihəsini həyata keçirdiklərini dedi. Söhbət zamanı bu layihənin ölkəmizdə yüzlərlə məktəbi əhatə etməsinin planlaşdırıldığı vurğulandı. Prezident İlham Əliyev Zəngilan rayonunda ağıllı şəhər və ağıllı kənd layihələrinin uğurla icra olunduğunu qeyd etdi. Bu işlərin işğaldan azad olunmuş digər ərazilərdə də həyata keçirilməsinin planlaşdırıldığını vurğuladı. Dövlətimizin başçısı Cisco şirkəti tərəfindən hazırlanan Azərbaycanın ağıllı şəhər strukturu barədə məruzəyə görə minnətdarlığını bildirdi. Söhbət zamanı Azərbaycanda su resurslarından istifadə olunmasında Cisco şirkətinin texnologiyalarının tətbiqi məsələlərindən danışıldı, təhsil və kiber təhlükəsizlik sahələrində əməkdaşlığın perspektivləri müzakirə edildi. Prezident İlham Əliyev Fortescue Future Industry şirkətinin sədri Andrew Forrest-lə də görüşüb. Görüşdə Azərbaycanın Energetika Nazirliyi ilə Fortescue Future Industries şirkəti arasında ötən ay imzalanan memorandumda ölkəmizdə 12 min megavat gücündə külək və günəş enerjisinin istehsalına dair layihənin icrasının nəzərdə tutulduğu bildirildi. Eyni zamanda Buxarestdə Azərbaycan Respublikası, Gürcüstan, Rumıniya və Macaristan hökumətləri arasında yaşıl enerjinin inkişafı və ötürülməsi sayəsində strateji tərəfdaşlıq haqqında sazişin imzalanmasının da önəmi vurğulandı. Azərbaycanda istehsal olunan yaşıl enerjinin bu layihə vasitəsilə gələcəkdə Avropa bazarına çatdırılmasının əhəmiyyəti qeyd olundu. Söhbət zamanı Azərbaycanda hidrogen, o cümlədən yaşıl hidrogen istehsalına dair layihənin icrasında da əməkdaşlığın həyata keçirilməsinin əhəmiyyəti vurğulandı. Bildirildi ki, Azərbaycanın beynəlxalq enerji şirkətləri ilə imzaladığı anlaşma memorandumları və sazişlər ölkəmizə 22 min meqavatadək külək və günəş enerjisini istehsal etmə imkanı yaradacaq. Həmin enerjinin 12 min meqavatlıq hissəsinin istehsalının Sokar və Fortescue Future Industries şirkəti tərəfindən həyata keçirilməsi nəzərdə tutulur. Söhbət zamanı Azərbaycanda çox gözəl investisiya mühitinin olduğu vurğulandı. Görüşdə ölkəmizin zəngin bərpa olunan enerji potensialına malik olduğu qeyd edildi. Əməkdaşlığın perspektivləri ilə bağlı fikir mübadiləsi aparıldı. Davos növbəti dəfə Dünya İqtisadi Forumuna ev sahibliyi eləyir. Azərbaycan televiziyasının əməkdaşları forumu izləmək üçün Davosdadır. İlk baxışdaca niyə dünyada qış turizminin ən cəlbedici məkanlarından biri kimi qəbul olunması sualına cavab verir. Müzik.
təqribən 11 min əhalinin məskunlaşdığı şəhər əsasən kurort və turizm şəhəri kimi populyarlaşsa da, həm də iqtisadi beyin mərkəzi kimi qəbul edilir. Bugün Davos 70-ci illərdən sahibləndiyi daha bir statusu üzrə global iqtisadi məsələlərin müzakirə platforması olan ənənəvi forma ev sahibliyi edir. Davos İqtisadi Forumu İsveçrəli Professor Klaus Schwab'ın təşəbbüsü ilə 1971-ci ildə yaradılıb. 1987-ci ildən etibarən isə toplantı Dünya İqtisadi Forumu adlandırılmağa başlanılıb. Azərbaycan forumun işində fəal iştirak edir. Prezident İlham Əliyev ardıcıl olaraq onun toplantılarına qatılaraq həm Azərbaycan həqiqətlərini dünyaya çatdırır, həm də ölkəmizdəki investisiya imkanları barədə dünyanın iqtisadi beyin mərkəzləri və aparıcı şirkətlərinin nümayəndələrini məlumatlandırır. Dünya İqtisadi Forumu da öz növbəsində Azərbaycanın islahatlar və iqtisadi inkişaf tempini yüksək qiymətləndirir. Belə ki, forumun qlobal rəqabətliyi hesabatında Azərbaycan 2006-2007-ci illərdə 137 ölkə arasında tutduğu 64-cü yerdən 2017-18-ci illərdə 29 pillə irəliləyərək 35-ci yerə yüksəlib. Həmçinin başqa bir hesabata görə Azərbaycan hökumətin uzunmüddətli strategiyası üzrə dünyada 10-cu ölkə rəhbərliyinin islahatlara sadiqliyi baxımından isə 5-ci yerdə qərarlaşıb. Bugün dünya kritik dönüş nöqtəsində yeni çağırışlarla üz-üzədir. Pandemiya əksər ənənəvi nəsnələrə, münasibətlərə və əlaqələrə əl gəzdirdi. Ötən ilin fevral ayından başlanan Rusiya-Ukrayna münaqişəsi isə onsuz da kövrək olan qlobal sistemdə yeni çatlar yaratdı. Xüsusilə enerji və nəqliyyat dəhlizlərində alternativlərə ehtiyac heç vaxt olmadığı qədər artdı. Bugünlərdə isə Alp dağlarının ətəyində Davosda liderlər dünya iqtisadiyyatının cari böhranlı vəziyyətini və ondan çıxış yollarını axtarırlar. Davam edirik. Xankəndi-Laçın yolunda Rusi sülh məramlarına məxsus daha 3 avtomobilin Xankəndi istiqamətinə hərəkətinə şərait yaradılıb. Həmin avtomobillərin içərisində erməni əsilli sadə vətəndaşlar da var. Və ətraflı bizimlə birbaşa bağlantıda olan əməkdaşımız Elnur Tofiq məlumat verəcək. Elnur, hər vaxtınız xeyr olsun, eşidirik sizi, buyurun. Salam, gecəniz xeyirli olsun. Bir daha sizi və bizi izləyən tamaşaçılarımızı Laçından Xankəndinə gedən yolun Şuşadan keçən hissəsindən salamlayırıq. Bəli, artıq 37-ci gündə başa çatdı. 38-ci gündür artıq bu yolda ekofəalların və vətəndaş cəmiyyəti könüllülərinin aksiyaları davam edir. Məqsəd isə bəllidir, ərazilərimizə törədilən ekoloji terrorun mütləq şəkildə dayandırılması. Ümumiyyətlə, aksiya dinç xarakter daşıyır və gün ərzində hər gün olduğu kimi elə 37-ci gündə də kifayət qədər avtomobilin buradan hər iki istiqamətə, fərqli istiqamətlərə, fərqli saatlarda hərəkətini biz müşahidə etdik və gün ərzində ümumilikdə 39 Rusiya sülh məramlı kontingentinə məxsus təminat, təchizat və minik avtomobilləri hərəkət etdi və onların hərəkəti üçün heç bir məhdudiyyət qoyulmadı. Əslində, sosial şəbəkələrin erməni segmentində, həmçinin erməni telegram kanallarında güya bu yolun bağlandığını və blokada şəraiti yaradıldığı haqqında informasiyalar gəlir. Əslində, bugün elə gördüyümüz, hər xəbər saatində sizə bağlandığımız, təqdim etdiyimiz görüntülər onu deməyə əsas verir ki, burada blokadadan heç bir söhbət gedə bilməz. Bu aksiya dinç xarakter daşıyır və burada dayananlar ekofəallardır ki, onlar da ekologiyamıza sahib çıxırlar və istəmirlər ki, ərazilərimizdə ekoloji cinayətlər, ekoloji terror törədilsin və ümumilikdə cəmi bir saat öncə, təqribən bir saat, saat yarım öncə sonuncu 3 avtomobil, yəni 39 avtomobilin 3-ü Laçından Xankəndi istiqamətinə hərəkət etdi və onlardan ikisi belə deyək, böyük avtomobil idi, biri isə minik avtomobil idi və biz
o avtomobillerde olan insanları gördük, onları lente aldık ve avtomobillerin içerisinde ümumilikdə 26 ermeni əsilli vətəndaş var idi ve onlardan 20'si yeni yetimi, 6'sı ise orta yaşlı insanlar idi ve onların da buradan keçidinə tam sərbəst şəkildə şərait yaradıldı. Aksiya iştirakçıları onların keçidinə şərait yaratdılar ve məlumata bildirildi ki, yəni bu avtomobildə olan şəxslər, yəni o 26 nəfər aksiyalar başlamamışdan öncə Xankəndindən Ermənistana gediblər, orada idman yarışlarını iştirak edirlər ve bugün isə geri dönürlər. Yəni onların geri dönməsində də heç bir problem olmadı ve onlar da geri dönərkən yenə aksiya iştirakçıları şuarlarını, bax hazırdakı eşitdiyiniz bu şuarları dayandırdılar ve avtomobillərin keçidi üçün tam şərait yaradıldı. Əslində fake məlumatlar belə deyək ki, erməni segmentində, sosial şəbəkələrin erməni segmentində, erməni telegram kanallarında yayılmaqdadır. Biz isə fake məlumatlarla yox, belə deyək, sübutlarla, çəkdiyimiz görüntülərlə və hər saat başı olan xəbərlərlə sizin qarşınıza çıxırıq və reallıq sözün həqiqi mənasında ondan ibarətdir ki, məhz bu gənclər artıq 38-ci günə keçir ki, bu ərazidə soyuqda, qarda, qışda dayanaraq məhz ərazilərimizə törədən ekoloji terrorun mütləq şəkildə dayandırılmasını tələb edirlər. Aksiya gecə saatlarıdır, görürsüz kadrlardan artıq hava da çox şaxtalıdır, amma bütün bunlara baxmayaraq elə günüz olduğu kimi bu cür səhərə qədər yolun hər iki istiqamətində, istər bizim dayandığımız yolun Laçına olan, istər də əks istiqamətində davam edir. Ümumiyyətlə günün xronologiyası bunlardan ibarət idi. Bizdən hələlik bu qədər, yəqin ki sabah sizin və tamaşaçılarınızın qarşısına çıxıb yeni məlumatları çatdırmağa çalışacağıq. Söz yenidən sizdədir. Təşəkkür edirik, təşəkkür edirik Elnur və xatırladaq görmə tamaşaçılar. Biz Şuşadan birbaşa canlı bağlantı etdik və ekofəalların artıq bugün 38-ci gündür ki aksiyası davam edir. Davam edirik. Astıvı komandası Fransa müstəmləkəsindən azad olmağa çalışan Korsikalıların mübarizəsini gündəmə gətirir. Çünki demokratiyadan dəm vuranların əslində ikili standartlar yürütdüyünü ifşa etmək zamanıdır. Odur ki, əməkdaşlarımızın elə Korsikadan hazırladığı bir reportajı var. İzləyək. Mübarizə bütün cəbhələrdə gedir. Korsikalı siyasətçilər müxtəlif səviyyələrdə rəsmi Parislə problemin danışıqlar yolu ilə həllini tapmağa çalışır. Radikallar isə Fransanın işğalından azad olmaq istəklərini daha sərt formada göstərirlər. Bu müstəqillik tərəfdarlarını özündə birləşdirən ən güclü təşkilat. Adını dəfələrlə dəyişməyə məcbur olan, yenə də Fransa hakimiyyət tərəfindən qadağan edilən Korsikanın milli azadlıq cəbhəsidir. 2014-cü ildə fiallar silahlarını yerə qoysalar da Korsikalıların tələblərinin heç biri, o cümlədən Korsika dilinə rəsmi statusun verilməsi indiyə qədər Fransa hökuməti tərəfindən təmin edilməyib. Yerli əhali dil, mədəniyyət və kimliklərinə qarşı diskriminasiyadan şikayətlənir. 1990-cı il Yeni Avropa üçün Paris xartiyasında milli azlıqlara mənsub şəxslərin hüquqlarına mümbəşəri insan haqlarının bir hissəsi kimi tam hörmət edilməlidir qeyd edilsə də, Fransa demək olar ki, həmişə Korsikalıların istəklərinə zorakılıqla cavab verir. Bu isə gərginliyin və zorakılığın artmasına səbəb olub. Sonuncu belə hadisələr 2002-ci ilin martında baş verdi. Tənqidçilər etirazçıların qeyri-qanuni olaraq tez-tez saxlanılmasına və onlara həbsxanalarda güc tətbiq edilməsinə işarə edirlər. Tələblər yerinə yetirilmədiyi üçün adada mütəmadi etiraz aksiyaları keçirilir. Hər dəfə də etirazlar polis zorakılığı ilə yatırılır. Korsikanın Milli Azadlıq Cəbhəsinin keçmiş üzvləri belə 30 ildən çox vaxt keçməsinə baxmayaraq, bu gün də Fransa polisi tərəfindən izlənilir. Bastia, bu şəhər hər zaman Fransa işğalı ilə mübarizənin mərkəzi olub. Divardakı bu köhnə yazılar bugün də Korsikalıları Fransa işğalı ilə barışmamağa çağırır. Ümumiyyətlə, Korsika-Paris münasibətlərinin gərgin olduğu açıq-aşkar görünür. Fransanın Daxili İşlər Naziri Darmanyanın ötən ilin oktyabrında adaya nəzərdə tutulan səfəri təxirə salındı. Nazir fikir mübadiləsi üçün şəraitin əlverişli olmadığını bildirdi. Bu isə adada sakinlər ilə Paris arasında Korsikanın institusional gələcəyi ilə bağlı başladılan müzakirə prosesinin dondurulması deməkdir. Korsikalılar Fransanın işğali ilə mübarizənin tərəfdarıdır.
Beləliklə, Korsika-Paris münasibətləri üzdə sakit görünsə də, əslində vulkan kimi qaynayır. Digər regionlarda kiçik separatçı qrupların taliyindən çox narahat olduğunu bildirən Fransa üçün 330 minə yaxın Korsikalının həyatının maraqlı olmadığı aydın görünür. Günay Məmmədova, Fərəc Babayı, Azərbaycan Televiziyasının Qərbi Avropa Bürosu, Korsika. Belə, bu saatda bu qədər, hörmətli tamaşaçılar. Saatın əsas xəbərlərini təqdim etdik. Görüşmək ümidi ilə. Sağ olun.